Zeytun bağları yağı, təbiətimizin sovqatı. Yaşıl çay içənlərdə prostat vəzi xərçənginə daha az rast gəlinir. Kitoxin adlanılan bir element vardır. Getdikcə süd vəzi xərçənginin də aqressivləşməsinin qabağını alır, içildiyi müddətə yaradır deyənə. Abdominal hissədə, yəni qarın hissədə kökəlmə, ələxsüs da klimakterik periodda kökəlməyə meyilli olan xanımlarda süd vəzi xərçənginin əmələ gəlmə riskini azaldır. Bəs bu yüzdən də yaş artdıqca biz kökəlmənin qətiyyən heç tərəfdarı olmamışıq. Salam dəyərli izləyicilər, bugün yenidən sizinlə mən, həkiminiz, mamoloq, radioloq Günel Qəmbərova sizinləyik. Bugünkü mövzumuz yaşıl çay süd vəzi xərçənginindən qoruyur mu? Bu sualı cavab tapmazdan öncə qeyd edeyim ki, son dönəmlər çox şükür ki, Azərbaycanda da yaşıl çaya müraciət edən insanlarımızın sayı artıbdır. Bu bizim çox sevindirici bir halımızdır. Hər halda qara çaydan nisbətdə, qara çayla müqayisədə, yəni daha çox millət olaraq öyrəşmişdik biz qara çaya. Yaşıl çaya üst tutmağımızın bir çox faydaları vardır. Əslində uzun illər öncə, 1980-ci illərdə aparılan bir tədqiqat zamanı məlum olmuşdu ki, uzaq Asiya ölkələrində, məsələn, yaşıl çay içənlərdə prostat vəzi xərçənginə daha az rast gəlinir, nə ki digər ölkələrdə və ya da yaşıl çay içməyən insanlarda. İlk başlanğıc, ilk elmi tədqiqat da məsələ buradan başladı. Yəni prostat vəzi xərçənginin belə deyək, müalicəsində yox da, yəni profilaktikasında yaşıl çayın istifadəsi. Amma daha sonralar artıq 2006-cı illərdə bir çox elmi tədqiqat işləri aparılır və belə bir məsələ ortaya qoyulur ki, çox güman ki, yaşıl çayın tərkibində kitoxin adlanılan bir element vardır. O kitoxin nədir? Bu bir antioksidantdır. Yəni hansı ki, yəqin ki bir çox pasientlərdə Sovet dövründə süd vəzi ağrıları ilə həkimlərə gedəndə onlar daha çox vitamin E, yod tərkibli preparatlar yazırdılar. Süd vəzi dırnaqarası mastopatiya dəyişikliyi olan bir insanlarda, yəni deyə mastopatiya xəstəlik deyil, ona görə mən bunu dırnaq arasında dedim. Və bu dönəmlərdə məlum oldu ki, məhz yaşıl çayın tərkibində olan bu kitoxinlər məhz antioksidant təsiri bağışlayır və bu cür təsirlər getdikcə süd vəzi xərçənginin də aqressivləşməsinin qabağını alır. Və hətta məlum olub ki, bu gün ərzində ən az 2 stakan, 2 fincan daha doğrusu yaşıl çayın içilməsi insan orqanizmi üçün çox faydalıdır. Amma burada bir məsələni bir nəzərinizə çatdırmaq istəyirik. Yaşıl çay gün ərzində 2 və ya da 3 fincandan çox içilməsi çox da tövsiyə olunmur. Nəyə görə? Çünki yaşıl çay daha çox qaraciyərdə sirotik dəyişikliklər, qaraciyərdə metabolizm pozunluqları çox içildiyi müddətə yaradır deyənə, biz çox da 2-3 fincandan artıq bu yaşıl çayın içilməsini tövsiyə etmirik. Amma arada başqa məsələn, başqa bir çəkilişimizdə bizim sizlərə bir məsləhət vurduğumuz zəncəfilli, darçınlı çayların içilməsi daha çox israrlı şəkildə tövsiyə olunur. Bir də qeyd edək ki, yaşıl çay eyni zamanda insulin dirəncinin, şəkər xəstələrində də çox kömək edir və insulin dirəncinin qarşısını alır, pillənmənin qarşısını alır və bu baxımdan yaşıl çay içənlərdə kökəlmə prosesinə, yəni belə deyək də, azalma, kökəlmədə azalmalar müşahidə olduğuna görə bu da eyni zamanda süd vəzi xərçənginin əmələ gəlmə riskini azaldır. Nəyə görə? Bildiyimiz kimi kök xanımlarda, ələxsüs da klimakterik periodda kökəlməyə meyilli olan xanımlarda, bir də abdominal hissədə, yəni qarın hissədə kökəlmə, bizim xanımlar belə kökəlməyə meyilli olduğundan estrogenlərin, yəni süd vəzi üçün bir düşmən saydığımız bir estrogen hormonunun çoxluğu da məhz bağırsaqlardan sorulduğuna görə və eyni zamanda qarın boşluğunda piylərdə estrogen artıqlığı olduğu müddətdə süd vəzi xərçənginin yarama riski artır. Bəs bu yüzdən də yaş artdıqca biz kökəlmənin qətiyyən heç tərəfdarı olmamışıq. Amma bu baxımdan da yaşıl çay eyni zamanda həm pi hüceyrələrini əridir, həm təbii ki normal sağlam qidalanma ilə birlikdə yaşıl çayın yanında, böyründə içiləndə bu insanlara çox böyük fayda verir. Ən xüsus qısa olaraq bunu demək istəyirik. Yaşıl çay süd vəzi xərçənginindən qoruyarmı? Bəli, bu haqda tədqiqatlar var. Çox yaxın illərdə yəqin ki bunun sırf qoruyucu bir konseptdə olduğu da aşkar. İnşallah ki, bu haqda çoxlu elmi klinika tədqiqatlar aparlanır. Amma yaşıl çay süd vəzi xərçənginin profilaktikasına çox-çox istifadə olunan bir çay ürünüdür. Hamınız sağlam qalın və doğru qidalanın. Sağlıqlı qalın.